Başəniyanın 44 günlü müharibənə araşdıran istintaq komissiyasının iclasında çıxışı 10 noyabr 2020-ci razlaşmasına dair açıqlamaları xüsusilə maraqlıdır. Çünki həmin gün Azərbaycanda da müəyyən proseslər yaşanmışdı və bu hadisələrin üzərindəki sirpərdəsi zamanla açılacaq. Ermənistanın baş nazirinin dedikləri erməni ictimai rəyində özünü haqlı çıxarmaq hesablanır. Həlsət müəyyən məqamlara aydınlıq gətirilməsi baxımından diqqətə layiq hesab oluna bilər. Ermənistan Ağda məhdudiyyətlə batre etmək istəsə də qəbul olunmayıb. İlkin mətin 9 noyabrda səyahətlərində imzalanıb, lakin günün sonunda Bakı yeni tələblə irəli sürərək imzalanmış sənədi dövrədən çıxarıb. Azərbaycanın yeni tələblərindən biri Qazaxın 7 kəndinin qaytarılmasına dair maddənin daxil edilməsi olub. İrəvan razılaşması və yekun bu bənd bəyanatdan çıxarılıb. Lakin bununla bağlı Ermənistanın öhdəlik götürdüyü bu kəndlərin delimitasiya prosesinə saxlandığına dair məlumatlar var. Bakının müharibənin başa çatması şərtlərindən biri kimi bunu irəli sürməsi məsələni ən azı şifahi olaraq razılaşdırdığını deməyə əsas verir. Azərbaycan Xarici İşlər Nazirinin bəyanatlarında şifahi razılaşmaya işarə etməsi və bununla bağlı və məsələyə delimitasiya prosesinə daxil etdirir. Niyə televiziya Zəngəzur dəhlizi ilə bağlı olub? Nikol dəhlizlə razlaşmadıqlarını bildirir. Həcən bəyanatda dəhliz ifadəsinin çıxarıldığı, dəhliz rejimi ilə işləyəcək mənasız keçid olaraq qeyd olunduğu bəllidir. Başlayan da etiraf edir ki, hər şey şüanın adı dolunması ilə dəyişdi. Görünür bunu təkcə Ermənistan yox, Rusiyada da gözlərmiş. Və əslində masadakı mətni Azərbaycan əskərlərin yazdığını deyə bilərik. 10 noyabra keçən gecə imzalanan üçtərəfli bəyanat Azərbaycan üçün ciddi mübahisə mövzusu oldu. Hələ də bunu məğlubiyyət hesab edənlər var. Hərçənd bu müzakirə şərtlərə görə atılmış ən uyğun addım idi. Bu şərtlərin nə olduğunu isə bilmirik, lakin 10 noyabr razılaşmasından ötən 3 ilə yaxın müddətdə Qarabağda statusun verilməməsindən tutmuş, Laçın dəhlizinin ləğv edilməsinə qədər atılan addımlar göstərir ki, Bakı 2020-ci ilə tam nail ola bilmədiyi işi mərhələ-mərhələ həyata keçirir və 2 il sonra Rusiya əsgərlərinin çıxacağı şərtləri yerləşdirir.